Qurbanovdur. Gənclər və İdman Naziri Azad Rəhimov ölkənin 18 rayon və şəhərlərindən olan yeniyetmə və gənc idmançılarla onlayn görüş keçirib. Görüşün əsas məqsədi bölgələrdə idmanla məşğul olan uğurlu gənclərin dövlət tərəfindən daim diqqət mərkəzində olduqlarını göstərməklə yanaşı, onlarda idmana, təhsilə marağı daha da artırmaq, karantin dönəmində idmandan uzaq düşməmələrinə dəstək olmaqdır. Hər bir gənclə ayrı-ayrılıqda söhbət edildikdən sonra Azad Rəhimov görüşə qatılan yeniyetmə və gəncləri karantin bittikdən sonra nazirliyə dəvət edib.